İndi zənnimcə əsas mövzularımızdan, bu proqramki əsas mövzularımızdan birinə keçə bilərik. Həmişə kimi bizim qonaqlarımız olur və bu qonaqlar hansı idman növündən ümumiyyətlə təmsil olunurlar. İndi bizim bir süjetimiz olmalıdır, ona baxa oradan da artıq biləcəyik. İdman, rəqs, gözəllik, kapera'da deyərdim ki, bunların hər biri cəm olub. Nədim? Çox maraqlıdır. Maraqlıdır, maraqlı görüntüləri klipi də izlədik və artıq bəllidir ki, növbəti mövzumuz məhz kapoeradır və kapoera idmanına aid bizim də qonaqlarımız var. İstəyirik onları dəvət eləyək, onları studiyamıza çağıraq. Günel Muradova, Kapoera Federasiyasının rəhbəri. Hoş gəlmişsiniz, Günel. Bugün bizimlədir, hoş gəlmişsiniz, sabahınız xeyir olsun. Elgiz Əlizadə, yığma komandanın baş məşqçisi və Fərid Allahverdiyev. Kapoera üzrə dünya şempionu. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun. Düz dedik hanım, hər şey. Dünya şempionu. Bəli. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun. Tərif istərdim, elə birinci sualı mən verim. Çünki Günel xanımın dünən kapoera sahəsində çalışdığını görəndə açığı çox təəccübləndim və mənə çox maraqlı gəldi. Bu Braziliya rüzgarı Günel xanım haradan əsdi ki, siz kapoeranı belə sevdiniz və fəaliyyətinizi bu istiqamətdə qurdunuz? Əslində bu sual mənə yad deyil, tanışdı. Çünki tez-tez sual verirlər. Çünki ixtisas olaraq mən özüm klinik psixoloqam və artıq 10 ildir yəni, tibb sahəsində çalışıram. Kapoerada əslində hər zaman var idim. 10 il demək olar ki, bir yəni ki, komandanın bütün fəaliyyətindən xəbərdar idim. Və mənə təklif gələndə komanda üzvlərindən ki, Günel, biz istəyirik sən bizim komandada olasan. Birinci, mən şok oldum. Çünki yəni ki, bilmirdim ki, orada nə edəcəm, belə deyək də. Amma komanda mənə inandırdı ki, yox, biz birgə fəaliyyət görsətsək, uğur
bizimle olacak. Beləcə də mən başladım. Artıq neçə ildir fəaliyyət göstərirsiniz? Artıq 2 ildir. Yəni biraz bəxtimdən pandemiyaya düşdü. Amma yəni ki 2 ildir. Nə baxımdan deyirsiniz ki, yəni uyğunlaşmağa görə? Bəli, pandemiyaya düşdü. Zallar bağlıydı mən gələndə artıq federasiya. Və bir fəaliyyət etməli idi və mən... Həyəcan var idi. Həyəcan var idi. Düşünürdüm nə edə bilərik, hansı layihələri mən yaza bilərəm. Çünki layihə baxımından... Biraz təcrübəm daha çoxdur, çünki bir neçə layihələrdə rəhbər olmuşam, layihələr etmişəm, iştirak eləmişəm və biraz çətin oldu bax, bu zalların bağlı olması. Biraz öncə dediniz ki, onsuz da əvvəllərdə kapoeirada var idiniz. Nə mənada, yəni özünüzlə məşğul olurdunuz, yoxsa necə? Yanımda Elgiz müəllim oturub, yəni çox dostum, yəni ki, 10 illik dostluğumuz var. Elgiz müəllim mənim çalışdığım klinikada da kapoeira dərsləri verib, yəni həssas qrupa, psixi pozuntusu olan şəxslərə və eləcə də, yəni ki, mən kapoeiranı, belə deyim ki, gözümlə görmüşəm, şahid olmuşam və eyni zamanda demək olar ki, həm, yəni ki, canlı, həm yəni ki, videolardan yarışmaları izləməyə çalışmışam. Amma belə bir təcrübə var, hə? Yəni, sırf tip və kapoeiranı birləşdirsək. 100%. Məncə, o sualı daha çox Elgiz müəlliməni bağlasaq yaxşı olar. Çünki uzun illərdir siz kapoeira üzrə məşqçi kimi fəaliyyət göstərirsiniz. Ümumiyyətlə, hansı təsiri var? Nədir kapoeiranı bu qədər cəlb edən, sevdirən? Kapoeirada musiqinin olması ən əsası. Çünki yəqin ki, məlumatınız var, kapoeira ilk olaraq döyüş növü kimi yaradılıb. Qullar özlərini azad ediblər kapoeira sayəsində. Onlar musiqi və rəqs altında kamuflaj olunublar. Yəni, gizləniblər. Hətta kapoeiristlər ayaqlarında ülgüc belə gəzdirirlərmiş, dairəvi zərbələrlə qarşıdakıları dəf edirlərmiş. Yəni, onlara nəzarət edən polisləri bu şəkildə zərərsiz... Bəli. O dairəvi zərbatında onların başlarını kəsirlər. Ayaqları ilə. Bəli, ayaqları ilə. Onların əlləri bağlı olub. Çünki kapoeirada əl zərbələri yoxdur. Onların əlləri daim qandallı olub həmin kölələrin. Və onlar bu əzabdan qurtulmaq üçün musiqini bura calayırlar ki, və görsənməsin ki, bunlar döyüşə hazırlaşırlar. Bunlar uzaqdan baxanda rəqs edilmiş kimi görsənirlər. Və biz də müasir dövrümüzdə kapoeiranı həm yarış fəaliyyəti kimi inkişaf elətdiririk. Gördüyünüz kimi video roliklərdə uşaqlar nə qədər, bizdə uşaqlar var, yeni yetmələr var, gənclər var. Tibb ilə əlaqəsi isə Günel xanım sahəsinə aid olduğu üçün burada biz proyektlər də edirik Azərbaycanda. Həssas qruplar, məsəl üçün, münaqişədən sonra uşaq və gənclər dəstək layihəsi keçirtdik. Burada müharibədən əziyyət çəkən, müharibə stresindən azad olması üçün uşaqlara kapoeira dərsləri verdik və təcrübə apardıq onlar üzərində. Həqiqətən də çox müsbət təsirləri oldu. Özünə qapanan uşaqlar artıq valideynlərinə bildirdilər ki, mənə aparın, gedim kapoeira ilə məşğul olam. Çünki burada musiqi, əyləncəli... Uşaqlara daha maraqlı gəlir. Bəli, bəli. Təbii ki, çətin etapları da var. Yarış fəaliyyətləri, məsələn, çətindir. Uzun sürə hazırlıq tələb eləyir. Məsələn, Fərid bizdə dünya çempionudur və sonuncu dəfə Macaristanda biz keçən ay yarışdaydıq, Budapeştdə. Fərid orada da yarışda çempion oldu. Onda elə Fəridlə danışaq. Bəli, özü daha yaxşı. Siz də təcrübənizi bölüşün bizimlə. Necə oldu ki, siz də məsələn maraq göstərdiniz kapoeiraya? Elgiz bəyin dediyi kimi o rəqs tərəfindən bir növ maraq oyandı, yoxsa necə? Əsasən, mən kapoeiranın akrobatik hərəkətləri məni cəlb eləmişdi uşaq vaxtı başlayanda. Amma getdikcə artıq federasiyada fəaliyyətlərimiz gücləşdi və musiqisini də, bu işin üçün musiqisini də öyrənməyə başladı. Hal-hazırda zallarımızda da tələbələrimizə kapoeiranın eyni zamanda musiqisini də tədris edirik, təkcə elastik tərəfləri yox. Bizim də elə öz tələbələrimizdə kapoeiranın ən sevdiyi tərəf səbəbsizliklə musiqi dərsini gözləyirlər ki, musiqi dərsi olsun, onlar üçün daha əyləncəlidir. Sanki cəlb edəcəkdir. Həmişə də standart desən musiqi olur, hə? Yəni filmlərdə görmüşük. Yox, çox fərqli. Yəqin onda ən məşhuru odur ki, onu həmşə görürük. Bəzilər, orada musiqilərin öz mənası var. Dairə şəkilində onları düzüləndə musiqi ifa eləyəndən həmşə master olmalıdır. Yəni, daha təcrübəli adam olmalıdır. O, onları orada döyüşə dəvət eləyə bilər. Məsəl üçün, əmir verə bilər ki, döyüşün mahanın içərisində sözlə. Qafiyələr var orada. Təbii ki, bu portugal dilindədir. Bizim biraz mədəniyyətə çox uzaqdır. Amma belə baxanda o qafiyələrin ki, portugal dilə düzülüşü var,
Ama maraqlı görünür. Çox maraqlı. Əslində İlgiz bəy o musiqi tərəfinə məncə toxunacağıq, çünki doğrudan da elə kapoeranı cəlb edici edən, daha çox diqqət çəkdirən onun məncə musiqiyə olan musiqili tərəfidir. Burada diqqətimi çəkən Wing Chun-da vurulan zərbələr oldu. Yəqin yaxın zamanda kapoeira həftəsi də təşkil edərik. İndi Günel xanım da burdadır, bizim rəşçilərimiz, başlarımız da burdadır. Alınarsa olub. Etmişik bir dəfə. Hə. Daha maraqlı, daha geniş bir şey eləyərik. Bir həftə boyunca olmuşdu, hə? Yoxsa? Bəli, bəli. Hə, daha maraqlı. İlgiz bəy, məsələn, Wing Chun-da vurulan zərbələri qeyd etdik. Məsələn, kapoeira-da hansı vurulan zərbələr var? Ümumiyyətlə, səhv etmirəmsə, adlanır bu zərbələrdə, müəyyən ad daşıyır. Yəni, bunları istərdim, biraz izah edəsiniz. Kapoeira idman növündə çox təhlükəli zərbələr var. Hansı ki, bunlar bugün UFC döyüşlərində də idmançıların tez-tez istifadə etdiyi zərbələrdir. Hətta National Geographic belə bir şey hazırlayıb, zərbələrin gücünün ölçülməsi ilə bağlı. Orada birinci yerə, yəni ən çox çəkili kapoeira zərbəsi çıxır. Çünki əl yerə qoyulur və bütün enerji əlin üzərindən gələrək ayağa ötürülür sürətlə bərabər. O zərbə endirildikdə 860 kiloqram oldu ayaq zərbəsi. Və bu zərbələr hal-hazırda istifadə olunur döyüşlərdə, kapoeiranın öz yarışlarında da istifadə olunur. Əslində, kapoeira yarışlarında müəyyən bir qadağalar oldu, daha sonra yenilədilər, çünki ölüm hadisələri baş verirdi tez-tez, söhbət əvvəlki dövrlərdə gedir. Çünki həmən o dairəvi zərbələr çox təhlükəlidir. Yəni, insanın üz nahiyyəsinə, baş nahiyyəsinə dəydikdə ölüm ola bilər. Ona görə də get-gedə kapoeira daha sadələşdirildi və düzdür, biz həmən təhlükəli zərbələri işləyirik, öyrənirik, amma yarışlarda çox az tədqiq olunur. Məsələn, bu zərbələri öyrənmək üçün yaş həddi neçə yaşından götürür? Məsələn, uşaqlar çox cəlb olunur. Neçə yaşından məsləhət görürsünüz? 5 yaşından uşaqları qəbul edirik. Çünki birinci onları fiziki inkişafı deməkdir. Kapoeira çünki sağlamlıq üçün ən faydalı idman növlərindən biridir. Burada akrobatikanın, gimnastikanın olması uşaqların əzələ skelet sistemini daha möhkəmləndirir. Yeni yetməlikdən sonra isə bizim yığma komandalarımız var məsələn. Biz uşaqları seçirik, istedadlı uşaqları. Onlara kapoeiranın artıq daha çətin stillərini öyrətməyə başlayırıq. Çünki kapoeirada bir neçə stillər var. Musiqi bir fəlsəfədir burada, o ayrı bir qoludur. Kapoeiranın asta stilləri var, hansı ki onlar sırf adət ənənə rəqs kimi yerinə yetirilib. Amma digər növü isə yarış fəaliyyəti və döyüş növü kimi. Yəni, həvəskarlıqdan peşəkarlığa doğru yetişdirirsiniz. Bəli, yenə də seçim qoyuruq uşaqların qarşısında. Elə adam var ki, ancaq deyir ki, mən özüm üçün məşğul olmaq istəyirəm, yarış fəaliyyəti istəmirəm. Fərid Allahverdiyev yarış fəaliyyəti. Bəli, Fərid. Dünya çempionusa, demək ki, belədir. Bir də bir şey maraqlıdır, biraz əvvəl qeyd etdiyi ki, xüsusi layihələr təşkil edirsiniz. İstəyirik bu sosial layihələrlə bağlı da biraz daha geniş danışaq. Başqa hansı layihələr nəzərdə tutulub yaxın zamanda, yəni planlarda nələr var, bunlar var idi? Ümumən, münaqişədən sonra bizim məqsədimiz var idi federasiya olaraq uşaqlara və yeni yetmələrə maksimal dərəcədə dəstək olmaq və biz bir neçə layihələrdə könüllü iştirak elədik. Bu, həm Təhsil Nazirliyi ilə bir yerdə etdiyimiz düşərgələrdir, qaliblər düşərgəsidir və s. Və sonra biz dedik, niyə də öz layihəmizi yazmayaq və beləcə layihəni komanda olaraq yazdıq və BMT-nin qaçqınlar üzrə Ali Baş Komissarlığına təqdim etdi və qrant əldə etdi. Günel xan, məsələn, bu layihə haqqında danışırsınız, məncə maraqlı bir çox məqamlara da aydınlıq gəlir. Məncə bu mövzu haqqında bizim bir maraqlı sujetimiz var, materialımız var, bunu izləyək, daha sonra bizim sizə suallarımız olacaq. Azərbaycan Kapoeira Federasiyası və BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının təşkilatçılığı ilə münaqişədən sonra Gənclər və Uşaqlara Dəstək adlı layihəyə yekun vurulub. Ötən ilin noyabr ayında start götürən və 100-ə yaxın iştirakçını əhatə edən layihə Bakı, Gəncə və Bərdə şəhərlərində təşkil olunub. Tədbirin əsas məqsədi vətən müharibəsindən əziyyət çəkmiş uşaq və gənclərə, şəhid övladlarına, eləcə də ölkəmizdə yaşayan qaçqın statuslu şəxslərə kapoeira vasitəsilə psixoloji dəstək verməkdir. Müharibədən sonra, yəni münaqişədən sonra uşaq və yeniyetmələrə dəstək layihəmiz artıq başa çatdı. Amma biz bununla kifayətlənmirik və yeni kontraktlarımız var və biz həssas qrupla işləməyə başlayacaq. Ümid edirəm ki, bu layihələrimiz daha da davam edəcək və daha da çox töhfə verə biləcək Azərbaycana.
Layihə müddətində iştirakçılara kapoeira məşqləri ilə yanaşı, təsviri, sənət terapiyası üzrə də seminarlar keçirilib. Belə layihələr uşaq və gənclərin fiziki və əqli sağlamlığı üçün vacibdir. Tədbir gələcəkdə Azərbaycanda daha geniş coğrafiyanı əhatə edəcək. Təkcə idman yox, mədəniyyət və təsviri sənət sahələrində də işlər görülüb. Mərasimdə Gənclər və İdman Nazirliyinin, BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının və Braziliya səfirliyinin nümayəndələri iştirak ediblər. Sonda fərqlənən iştirakçılara sertifikatlar təqdim olunub. Günel xanım, elə mövzuya uyğun, sujetimizə uyğun istərdim söhbətimizi davam etdirək. Yəni, xüsusi qonaqlarınız da olur, rəsmi qonaqlar da olur, iştirak edirlər və mən belə başa düşdüm ki, Braziliyalılarla və yaxud da ki, Braziliyanın rəsmi qurumları ilə tutaq ki, səfirlik deyək, daha sıx əlaqədə olursunuz, hə? Ümumən, yəni kapoeira idman, yəni ki, Braziliya idmanı olduğu üçün bizim ən böyük dəstəkçimiz zaten Braziliya səfirliyidir və Mr. Manuel'dir. Yəni bu proyektdə də instrumentlərin təmin olunması, alətlərin Braziliya səfirliyi tərəfindən olubdur. Eləcə də Mr. Guido, yəni BMT-nin Ali Baş Komissarı, o özü də yəni uzun illər kapoeira ilə məşğul olub. Yəni belə deyək də, müsahibə verən həm bəli, bəli, bəli. Belə deyək, əslində bu proyekt yəni doğrudan kapoeiranı sevən və ona inanan insanlar tərəfindən yaranıb və bu dəfə biz 3 böyük şəhəri götürdük, Bakı, Gəncə, Bərdə. Amma inşallah bizim layihələrimiz davam edir və artıq ikinci grant yoldadır. Yəni bu da bölgələrə əhatə edəcək, yoxsa biz maksimal dərəcədə bölgələrlə çalışıb. Bəli. Çünki bilirsiniz, mən özüm də yəni ki, çox Bərdədə olmuşam, Tərtərdədə olmuşam, müharibə zamanı da yəni ki, orada fəaliyyət göstərmişəm, yəni ki, öz xidmətimi təqdim eləmişəm və orada gördüyüm yəni ki, o Bakıda çox şey var. Bakıda çox idman növü var, Bakıda çoxlu kurslar var. Gedəcək yerlər çoxdur. Seçim çoxdur. Bəli. Lakin əfsuslar olsun ki, yəni ki bizim müəyyən bölgələr var ki, bəli, onların daha çox ehtiyacı var və ona görə biz çalışırıq ki, onları unutmayaq, fokuslanaq. Bəzi bölgələrdə bizim yəni ki idmançılarımız var və kapoeira dərsləri var. Bu Qubadır, bu Gəncədir, Sumqayıtdır və s. Amma biz çalışırıq ki, yəni ki, Ağdamada, Bərdəyə də, yəni gələcəkdə mütəxəssis hazırlayaq. Çünki bizim şahidimiz, bizim gördüyümüz o oldu ki, uşaqların marağı çoxdur. Bəs məktəblər açmaq, məsələn, kurslar fəaliyyət göstərsin, belə bir planlarınız var? Zatən bizim məqsədimiz odur. Yəni ki, daha popülyarlaşsın, genişlərsin. Kapoeiranın bir də mənə görə yəni ki, özəlliyi odur ki, yəni kapoeira tək idman deyil, tək yəni ki, fiziki aktivliyi deyil. Adicə, məsəl üçün, mən sosial hodanı, yəni ki, mütəxəssislər daha yaxşı bilər. Yəni, mən gözləndiyim, gördüyüm şeyi və tədqiqat etdiyim şeylər barədə danışmaq istəyirəm. Və orada danışılan mövzular, məsəl üçün, uşağın özgüvənini qaldırması üçün olan mövzular, bullying, yəni ki, rəqabət, bəli-bəli, psixoloji baskı, rəqabət, agresiya, bu kimi mövzulara çox toxulduğundan, yəni söhbət kimi. Siz psixolog olduğunuzdan bu incə detallara daha yaxşı başa düşürsünüz, bilirsiniz. O uşaqlara çox gözəl təsir edir və mənim üçün də əsas nəticə o idi ki, burada iki həssas qrup var idi. Bir şəhid evladları, bir də qaçqın statusu olan uşaqlar. Və mən bu mövzularda çox həssasam, etik mövzularda, bəlkə də bezdirmişəm çox zaman Elgiz müəllim gili. Və mənim gördüyüm o oldu ki, biz onlara zərər vermədik. Biz əksinə onları xoşbəxt etdik, valideynlərdən çox gözəl geri dönüşlər aldıq, rəylər aldıq və hal-hazırda bizim əmək və sosial
Müdafiə Nazirliyindən də bizim artıq fəaliyyətimiz başlayır və biz artıq daha çox həssas qrupa, əlilliyi olan şəxslərlə də kapoeira dərslərinə başlayırıq inşallah. Əslində layihələr çoxdur günün xanım, yəni çox həvəslə də bunları izah edirsiniz. Məncə maraq mən çox danışa bilərəm. O qədər çox sevirəm ki, hər layihəyə övladım kimi baxıram. Belə də olmalı. Ona görə bunu ki biz bacardıq və öz vətənimizə bir şey verə bildik, sevindirdik uşaqları. Ona görə belə çox həvəsləndim daha aşağıda da. Kapoeira'da danışırıq, bizim bir maraqlı yenə də rolikimiz olmalı kapoeira aid. İstəyirsə gəlin baxaq, yeni izləyicilərimiz, tamaşaçılarımız baxsınlar, izləsinlər, sonra qaydaraq yenə də danışalım. Əslində görüntüləri izləyə-izləyə çox maraqlı söhbətimiz də oldu, çünki burada musiqi var. İstərsən, məsələn, sual da yaranır. Sual da yaranır. Elə verilişdən öncə də mənə həmişə ümumiyyətlə maraqlıdır bu kapoeira ilə bağlı. Musiqi tərəfini istəyirik soruşaq. Yəni, və musiqi tərəfi deyəndə hamının bir növ əzbərlədiyi bir düzdür desə, biz daha dəqiq deyə bilməyəcəyik, istəyirik ki, siz açıqlamanı verəsiniz. Hansı sözlərdə orada o məşhur musiqi var, hər dəfə gedir-gedir dinləyirik. Paranavi, yəni paladığını böyük hər kəs bilir, bu da filmdən sonra yayılır. Bu, Braziliya və Paraguayın sahilində Parana belə bir çay axır və bundan əlavə Braziliyada Parana ştatı var. Yəni, bölgədir. Pul da var hətta, futbol da var. Yəqin ki, tarixdə var ki, ola bilsin, orada da məskunlaşıblar və həmin o kölələr. Onlar qaçdıqdan sonra, inqilabdan sonra meşələrdə gizlənməyə başladılar. Onlar özləri üçün tayfalar yaratdılar və oradan artıq kapoeira başladı dünyaya yayılmağa. Həmən o mahnıdakı
təbii ki oradan götürülüb. Məsələn, biz klipdə müxtəlif alətlər, musiqi alətlərini də gördük. Bir də ifaçı var, gəldi, ifaçı da, səs də tamam fərqli idi. Yəni alətin də hər halda bir fərqli adı var. Sizdə də yəqin ki o oxuyan deyə deyək də, yəni ifaçı olur. Və musiqi alətinin adı berimbau-dur. Berimbau heç bir yəni orkestra falan aid deyil. Çünki o silahdır əslində. Silah kimi o yaradılıb, o məqsədi süngü taxılır onun ucu hissəsinə, onunla qullar özlərini müdafiə edirlərmiş. Bir də portuqal dilini bilirsiniz də? Tam deyil, amma bazı şəkilində öyrənir, çünki məcburuq hərəkətlərin adları portuqal dilindədir. Həm siz, həm digərləri, hə? Bəli, bəli. Həm burada məşq keçərkən uşaqlara məsəl üçün sayırlar. Un, dois, treş, quatro. Biz bunları bilməliyik ki, uşaqlara da öyrədək. Həm də uşaqlar üçün çox maraqlıdır. Birdən-birə bir mədəniyyətin içinə düşürlər. Təbii ki, hə. Musiqi öyrənirlər, portuqalca salam, sağ ol, həm saymağı öyrənirlər. Yəni kapoeiraya yazılmaqla həm əlavə dil öyrənmiş olarlar, həm xüsusi mədəniyyətlə tanış ola bilərlər, həm başqa bir ölkəyə maraqları oyana bilər və təbii ki, sağlamlıq, yəni idman bu öz yerindədir. Bu da əsas tərəflərdən biridir. Vaxtımız azalır, istəyirəm ki, Fərid də bizimlə bölüşsün bu kapoeira ilə bağlı. Elə hazırda biz monitorumuzda səbəbəmizdə Fərid olmalıdır. Yoxsa Və bu yaxınlarda da turnirdə iştirak etmişsiniz, beynəlxalq əhəmiyyətli turnirdə. Səlmə də bu turnirlə bağlı məlumatları təqdim edəsiniz. Yəni, geniş miqyasda dünya çempionatları da olur Kapoeira'da. Bəli, eyni zamanda dünya çempionatları da olur. Amma biz getdiyimiz yarış beynəlxalq turniri idi. Macaristanın Budapeşt şəhərində idi yarış və 16 idmançı ilə yarışa qatılmışdıq. 14 medal qazandıq. Həqiqətən çox gözəl nəticə idi bizim üçün. 16 idmançı ilə 14 medal. Bəli. Əsasən kiçik yaş qruplarında medalları qazandıq. Belə deyim, bizdə Azərbaycanda adətən kiçik yaş qrupları həqiqətən bütün dünyada tanıyırlar. Yəni bizim kiçik yaş qruplarındakı idmançılarımız digər ölkələrə nisbətən çox yaxşı inkişaf ediblər Kapoeira'da. Və adətən elə qızıl medalları və yaxud da bürünc, gümüş medalları da biz qazanırıq. Bu dəfə böyüklərdə mən də qızıl medalı götürməyə nail oldum, Allaha çox şükür. Kiçik yaş qruplarından fərqli olaraq böyüklərin yarışı biraz sərt şəkildə keçir. Düzdür, adətən sifətimizdə o sərtliyi bildirmirik rəqibə, o yəni, belə deyim, qanundur, yəni gülə-gülə döyüşmək lazımdır. Yəni, agresiyanı maksimum azaldır. Bəli, agresiyanı tamamilə görsətməməlisən rəqibə və hakimlərə, o şəkildə döyüşürdük bizdə. Bizim əsasən qarşımızı, belə deyək, çətinliklə yaradan Avropada Braziliyalı əsilli idmançılardır. Onlar Avropada yaşayırlar, amma əslən Braziliyalıdırlar və Braziliyada kapoeira öyrəniblər. Onlarla biraz kapoeira eləməyə çətin olur, həqiqətən. Amma istənilən halda qalib gəldiniz, qələbə çaldınız. Uğurlar arzulayırıq sizə, vaxtımız artıq yekunlaşır. Həm Fəridə, qarşıdakı yarışlarda sizə federasiya nümayəndələri kimi və eyni zamanda idmançıların yetişdirilməsində uğurlar arzulayırıq. Və belə maraqlı layihələrinizi də gözləyirik. Növbəti verilişlərimizdə şıxlandıraq. Çox sağ olun. Əziz tamaşaçılar, verilişimizdə biz fasiləyə ayrılacaq. İdman xəbərin bugünlük ilk buraxılışını izləyəcəksiniz. Daha sonra qayıdacaq bura və ikinci hissəli yenə də proqramımız davam edəcək.